Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda 4 otaqlı həyət evi çəkib təqdim edirəm. Hal-hazırda evimizin həyətindəyik. Bura evimizin həyətidir, belə bir həyəti var, maşın girən həyəti. 4 otaqlıdır, təmirdən yeni çıxıb. Keçə evin içərisində tanış edim sizi. Bura evimizin dəhlizidir. Dəhlizdən solda yerləşir evimizin mətbəxi. Belə bir geniş mətbəxi var. Burada sağda yerləşir evimizin otaqlarından biri. Dörd otaqlı təmirdən yeni çıxıb. Təmirdən sonra yaşayış olmayıb evdə. Gözəl zövqlə təmir olunub. Bu evimizin ikinci otağıdır. Bütün otaqlarda kombi xətti çəkilib. Burada yerləşir evimizin qonaq otağı. Qonaq otağı da gördüyünüz kimi işıqlıdır. Genişdir. Burada belə bir evin arxasında belə bir sota yaxın həyəti də var. Keçə evimizin digər otağını çəkib təqdim edim sizə. Burada isə yerləşir evimizin dördüncü otağı. Otaqlar gördüyünüz kimi genişdir, işıqlıdır. Bütün pəncərələrdə dəmir raşotkalar qoyulub. Burada yerləşir evimizin tualeti. Yəni hamam tualet ayrı-ayrıdır. Burada yerləşir evimizin hamamı. Yerləşdiyi yer Xırdalanda mərkəzə yaxın yerdə yerləşir. Məktəb, bağça, bazar evimizin yaxınlığındadır. Bu evimizin qiyməti 57 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.